Elzas Eycahanın şehirlərinə məhşurlardan caba Toplanarlar xaş üstə, dava düşər yaş üstə Həsrət qalmışıq qoza, bu nə əda, bu nə poza Sənətçinin qeyri-adiliyi ailə üzvlərinə çətinlik yaratdı Mənə niyə belə baxırlar, mənə niyə o keçdi, mənə söz dedi Hanım sənətçidən şok Ölən pişiyinin dərisini baş ucunda saxlayır Ceylan ruhu inciyə İnsanlıq deyil, bu bir vəhşilikdir Zamanında yaxşı yaşayan dahilərdən Sən ki bu şey başladığını yazmağa Hamı gözümdən düşdü Həm Nisə Qasımova, həm də Nailə Mirməmmədlinin bostanı yenə daşlandı Taxta qapımı döyənə gedib dəmir qapısını döymərəm, külü küfan edərəm O, aldığı yeni meymunu şov biznesdən kimə bənzətdi? Heyvanlarda olan tərbiyə bəzi insanlarda yoxdur. Elariz Məmmədoğlu niyə evini təcili satışa çıxardı? 25 min manat. O qazı içində suyu var. Müğənninin ailəsində nə baş verir? Sevim mənim 30 ildən yuxarıdır. Baldız baldızdır. Baldız. Bütün bunları saygı ilə bu axşamda izləyəcəksiniz.